Salam. Belə bir mətn sualı paylaşmışdıq. Deməli, mətni kim oxuyursa oxusun buradan. Videonu saxlayaraq. Daha sonra suallara da baxsın, cavabını müəyyənləşdirsin. Cavabını müəyyənləşdirsin və daha sonra keçək bizim izaha və cavaba. Deməli, mətn belə idi ki, 22 sentyabr 1975-ci ildə Sarah Jane Moore prezident Gerald Ford'u öldürməyə cəhd edir. Maraqlıdır ki, ABŞ oğlunu da bilirsiniz. Tarixində prezidenti öldürməyə çalışan iki qadın olub. İkisi də Ford'u öldürmək istəyir. Moore'dan cəmi 17 gün əvvəl Lynette Fromm bunu etməyə çalışmışdı. Amma silahın çaxmağını çəkməyi unutduğu üçün ateş açılmamışdı. Moore isə yenicə aldığı silahı yoxlamağa macal tapmamışdı və onun nişangahının dəqiq olmadığını bilmirdi. Buna görə də 12 metrdən ateş açdığı Ford'u vura bilmədi. İkinci dəfə ateş açmaq istəyərkən bir vətəndaş tərəfindən əngəlləndi. Məhkəmə Sarımuru ömürlük azadlıqda məhrum etdi, amma qənaətbəxş davranışına görə 32 ildən sonra şərti azadlığa buraxıldı. Amma Moore özünü lap da nümunəvə aparmamışdı. 1979-cu ildə hətta həbsdən qaçdı, lakin bir neçə saatdan sonra yaxalandı. Azadlığa çıxandan sonra verdiyi müsahibələrin birində həmin qaçışla bağlı bilsəydim ki, belə tez tutacaqlar, elə ilk bara girib hamburger yeyərdik içərdim, söylədi. İndi, burada deyir ki, hansı variantda uyğunluq gözlənilməmişdir? Faktdır, yanlışdır, ehtimaldır. Faktdır bölməsində yazılır ki, ABŞ prezidentlərindən ən azı birinə eyni ayda iki dəfə suiqəst cəhdi olmuşdur. Bəli, elə bu mətnində görürük ki, deməli, 22 sentyabr, bu da ki 17 gün əvvəl, 5 sentyabr üçün. Deməli, elə Gerald Ford'a, yəni ən azı birinə eyni ayda, sentyabr ayında iki dəfə suiqəst cəhdi olur. Bu doğru. B variantı. Sarah Moore prezidenti öldürməyə cəhd etdiyinə görə həbs edilərkən həbsxanada intihar edir. Bu fikir yanlışdır. Necə intihar edir ki, onu sonradan azadlığa buraxıblar. Deməli, yanlış fikrin yanlışdır bölməsində verilməsi doğrudur. Burada uyğunluq gözlənilir. Ehtimaldır. Sarah Moore'un Gerald Ford'a şəxsi nifrəti vardı. Mətnində bu haqda məlumat yoxdur. Yəni, bu ehtimal da ola bilər, daha doğrusu fakt da ola bilər, yanlış da ola bilər. Yəni, onun prezidenti öldürmək istəməsində motivi nə ola bilərdi? Ola bilər ki, məsələn, Xurşidbanın artıran əsərində görürük, şahsadənin öldürülməsi şəxsi motiv var idi orada. Ola bilər ki, Gerald Ford ona qarşı nəsə bir pisliyə eləyib, o da gedib onun intiqamını alır. Və yaxud da ola bilər ki, şəxsi nifrəti yoxdur, düşünür ki, ölkə üçün ola layiqli insan deyil və yaxud da kimsə ona pul verər ki, ged onu vur, heç bəlkə də onun siyasi fəaliyyəti o qədər izləmir. Yəni, bu ehtimaldır. Mətnində bunun haqqında nə təsdiqini, nə də imkanı tapan bir fakt yoxdur. Deməli, C variantı da yerindədir. D variantında yazılır ki, Sarah Moore həbsxanadan qaçdıqdan 28 il sonra tam azadlığa buraxılır. 28 il sonra buraxılır. Deməli, çünki 32 ildən sonra qənaətbəxş davranışa görə 79-a da qaçır, yəni həbs olunandan 4 il sonra qaçır. 28 söhbəti düzdür. Amma deməli, burada yazılır ki, şərti azadlığa buraxıldı. Şərti. Şərti azadlıq o deməkdir ki, müəyyən bir şərt daxilində azadlığa buraxılır. İndi bu şərt nədir? Burada yoxdur o haqda məlumat. Amma hər nəticə orada indir, məsələn, ola bilər ki, deyiblər ki, ölkəni tərk edə bilməzsən və yaxud da hər an biz sənin yerini bilməliyik və yaxud da ən kiçik bir cinayət işində adın hallanırsa, şübhəli olsan, yenidən həbsə qayıdacaqsan filan, hər nəticə şərti azadlığa buraxılıb. Amma cədvəldə yazılır ki, tam azadlığa buraxıldı. Tam azadlığa buraxılmıyor, bax, şərti azadlığa buraxılıb. Özə faktdır bölməsində yazılıb, ona görə də cavab olacaq D variantı. Sarah Moore bir işi görərkən bütün detalları düşünər, əskikliyə yol verməzdi. Bu fikir yanlışdır. Necə bütün detalları düşünür ki, heç silahı yoxlamayın belə. Yəni, sən o cür mühüm bir iş görürsənsə, silahı yoxlamalısan. Yoxlamırsansa, deməli, sənin haqqında deyə bilmərik, bütün detalları düşünərdir.
Fikir yanlıştır, yanlıştır bölmesine verilmesi doğrudur. Düzgün cevap değil.